Salam, hər vaxtınız xeyir olsun, əziz ə, izləyicilər. Mən Natavan Camalzadə, Face Akademiyanın coğrafiya müəllimi. Gərsə başlamamışdan əvvəl onu qeyd etdim ki, Face Akademiyanın ödənişli və ödənişsiz dərslərindən faydalanmaq üçün 077 598 3800 nömrəsi ilə əlaqə saxlayıb dəslərimiz haqqında məlumat alıb və dəstlərimizdən faydalanıb bilərsiniz. Bugünkü coğrafiyadan mövzumuz olur Günəş sisteminin planetləri. Ümumiyyətlə göy üzünün dərinliklərində nə olduğunu düşünmüsüz heç? Buludlar, buludların üzərində ayda, ay aydan da o tərəfə böyük bir boşluq və bu boşluqda da fırlanan böyük səma cisimləri var. Günəş ətrafında dolanan, bir-birindən fərqli, böyüklükdə, bir-birindən fərqli kimyavi xüsiyyətə, bir-birindən fərqli sürətdə Sürətə malik olan 8 planet var. Biz əvvəlki ədəbiyatlarda, əvvəlki dövrdə Günəş sisteminə daxil olan planetləri 9 ə, qeyd edirdik. Lakin ə, son vaxtlar ə, Plutonun planet kriteriyalarına cavab vermədiyi üçün, o kriteriyaları ödəmədiyi üçün Pluton ə, deməli planetlər sırasına çıxıb və biz Günəş sisteminə daxil olan 8 planeti öyrənirik. İlk, ilk planetimiz Merkuri planetidir. Merkuri günəşə ən yaxın planetdir, eyni zamanda da ən kiçikdir. Üzərində krater var, səthində bəzi çökəkliklər və kraterlər var və Merkurin üzərində Nizami Gəncəvi adına da krater mövcuddur. Günəşdən uzaqlaşdıqca ikinci qarşılaşacağımız planet Venera planetidir. Venera Roma mifologiyasına görə məhəbbət və gözəllik tanrısıdır. Günəş və aydan sonra səmada müşahidə olunan ən parlaq göy cismidir. E, yəni onun parıltısı daha çoxdur, daha e, çox parıldayır. Və Venera həmçinin e, deməli ən isti planetdir. E, ən isti planet olması nə ilə əlaqəlidir? E, Məsəl üçün Merkuri günəşə ən yaxın planet olduğu halda, nə üçün Venera planeti ən isti planetdir. Çünki Veneranın qalın atmosferi karbondan ibarət, qalın bir atmosfer qatı vardı onun üzərində və o deməli istiliyi, planetidin istiliyi tutur və dağılmağa, günəş işığını, istiliyi tutur, dağılmağa izin vermir və buna görə də Venera ən isti planetdir. Həmçinin Veneranın üzərində davamlı patlayan vulkanik dağlar da var. Venerin digər fərqli xüsusiyyəti də odur ki, yəni o digər planetlərdən fərqli olaraq öz dövrətmə müddətini ödəyərkən digər planetlərin tərsi yönündə dönür. O digər planetlər kimi dönmür, onun əksi yönündə fırlanır. 3-cü planetimiz Yer planetidir. Yer planetində məlumdur ki, biz üzərində yaşadığımız bir planetdir. Yer planetində Günəş sistemində daxil olan planetlər içərisində həyatın, atmosferin və suyun mövcud olduğu yeganə planetdir. Növbəti planetimiz Marsdır. Mars səmada, səmada qırmızı rəngdə görsənir. Bunun qırmızı rəngdə görünməsinin də səbəbi dəmir oksidlə əlaqəlidir ki, bu ə, qırmızı rəngdə görünür. Böhlüyünə görə təxminən Yer planetinin yarısına bərabər olan bir planetdir. Marsın 2P2 var. Marsda tanınmış astronom Nadir İbrahimov adına da krater mövcuddur. Həmçinin Mars planetində ən böyük dağ olan Olimpin ıı, dağı hündürlüyü 25 kilometrə çatır. NASA-nın proqnozuna görə Mars gələcəkdə insanlar üçün əlavə yaşayış məskəli hesab edilə bilər. Növbətə planetimiz e, Jupiter planetidir. E, Jupiter e, Günəş sisteminin ən böyük planetidir. Həmçinin Jupiter qaz tərkiblidir ə, və ən böyük planetdir. Yupiter o qədər böyük planetdir ki, yəni 11 dənə yer kürəsini yan-yana qoysaq, Yupiterin böyüklüyünə ancaq çatar. Və Yupiter əsl ə, planeti əslində bir qaz toplusudur. Fərz etsək ki, biz Yupiterin səthinə çıxmışıq, orada ayaq basa biləcək bəlk bir hissə yoxdur. Yəni böyük bir qaz topu kimi onu xəyal edə bilərsiz. Jupiter planetini və burada həmçinin güclü küləklər əsir. Küləyin sürəti saatda 600 kilometrə çatır. Ona görə də zolaqlı şəkildə görsənir. Jupiterin 60-dan çox peyki var və bu peiklərdən içərisində ən böyüyü Ganymede peykidir. Yəni Jupiterin ən böyük peyki Ganymede peykidir ad biraz çətin addır, yadda qalan ad deyil. Yəni mən həmişə abituriyentlərə bu dərsi keçəndə, yəni biraz gülməli də olsa, yəni bu qiyan yemedini deyirəm ki, gəlin kodlayaq görək, bunu necə yadda saxlaya bilərik və ə, deyirik, həm şagirdlərin üzərində təbəssüm yaranır, həm də ki, ə, bunu yadda saxlayırlar və testlərdə heç vaxt bu Pekin adında səhv etmirlər. Qiyan yemedini yadımızda necə saxlayırıq? Kodlayırıq. Geniş mədə Genişmədə yadınızda kodlayın. Testə baxanda görəcəyik ki, qyan e-dir. Deməli, Jupiterin e, P2 qyan e-dir. Ancaq biz genişmədə kimi yadımızda saxlayırıq və testə görəndə əlbəttə ki, o sad biləcək ki, bu Jupiterin e, Jupiterin e, deməli Pekinndən söhbət gedir. Digər pekimiz olur Saturn. Saturn bilirik ki, halqaları ilə çox məşhur olan bir planetdir. Yəni o, halqalı ilə tanınır, halqaları ilə ə, deməli məşhurdur. Uzaqdan baxanda bəh görüntüyə təsiratı yaratsa da, o halqalar əslində bu halqalar kiçik buz və qaya parçalarından ibarətdir. Jupiterdə Saturnun Saturn da Yupiter kimi, e, deməli qazlardan ibarət olan bir planetdir. Saturnun üzərində Saturna 82P2 var. Saturun planetinin 82 P2 var və bunu necə kodlayaq, necə yaddımızda saxlaq ki, Saturnun ən çox planeti, ən çox P2 olan planet Saturundur. 82 P çoxdur. Saturnu satmaq sözü ilə kodluyoruz. Saturn, satmaq yaxındı da bir birinə. O da sat, bu da sat. Və fərz edirik ki, Saturnun P2 çoxdur və bu peiklərini satmaq istəyir. 82 P2 var Saturnun. Neyin ki 82 P2. Yəni bu kodlamaq üçündür təbii ki, zarafat mənasında, yadımızda saxlamaq üçün Saturnun 82 P2-i var. Ən çox P2 olan planet Saturnun planetidir və bu peyklər içərisində də ən böyüyü Titandır. Deməli Saturnun 82 P2-i var. Ən bu peyklər içərisində ən böyüyü Titandır. Sonra gələrək növbəti ə, çox gözəl rəngə malik olan Uran planeti ilə. Uran planeti səmada gördüyünüz kimi göy rəngdə görsənir. Bunun göy rəngdə görsənməsinin səbəbi metan qazı ilə əhatə olunması ilədir. Yəni metan qazı ilə əhatə olunması bunun göy rəngdə görünməsinə səbəb olur. Uranın isə 27 peki var. Bunlardan biri də Titan yidadır. Uranın pekinin adı Titəนิดadır. Növbətin sonuncu planetimiz, günəşdən ən uzaq yerləşən planetimiz ıı, Neptun planetidir. Neptun da qazlardan təşkil olunmuşdur. Günəş ətrafında tam dövrünü 165 yer ilinə başa vurur. Bildiyimiz kimi günəşdən uzaqlaşdıqca, deməli planetlərin günəş ətrafında dövr etmə müddəti ıı, azalır, sürəti azalır və Neptun da günəşdən ən uzaq planet olduğu üçün bura da bir ilin deməli müddəti ətrafında tam dövrünü 165 yer ilinə başa vurur. Neptunun 14 peki var və bu peklərdən də ən böyüyü Titondur. Əgər diqqət eləsək, son 3 pey Saturn, Uran, Neptun. Son 3 planet, bunların peklərinin üçü də t hərfi ilə başlayır. Saturnunki Titandır. Uranınki Titaniya, Titaniyadır. Ə, Neptununki isə kiri tondur. Və bir daha ümmləşdiririk. Planetlər dedik ki, 2 cür olur. Daxili planetlər, xarici planetlər. Daxili planetlər günəşə daha yaxın olurlar. Onlar günəş ətrafında daha sürətli fırlanırlar və onların kimyəvi tərkibi əsasən silisium və dəmirdən ibarət olurlar və öz oxları ətrafında nisbətən zəif sürətlə fırlanırlar. Xarici planetlər isə əsas tərkibi hidrogen və Heliumdan ibarətdir və bunlar isə günəş ətrafında yavaş, öz oxları ətrafında, ə, deməli, sürətli fırlanırlar. Həmçinin biz bildik ki, yerin neçə peyki var? Yerin 1 peyki var, o da Aydır. Mars planetinin neçə peyki var? 2 peyki. Yupiterin neçə peyki var? 67 peyki. Saturnun neçə peyki var? Saturnun P2 çox uydudur. Saturn onu satırdı. Saturnun 82 P2 var. Uranın 27 və Neptunun 14 P2 var. Bir daha ümmləşdiririk ki, günəşə yaxın olan Merkuri və Veneranın pekləri yoxdur. Sağ olun, hər birinizə zehni açıqlığı, hər birinizə xoş dinləmələr.